Salam, xoş gördük değerli dostlar. Mən psixoloq Aqil Əhməd. Sevgili dostlar, saytımızla yanaşı bundan sonra YouTube kanalımızda da davamlı olaraq siz üçün mövzular hazırlayıb paylaşacağım. Və bu mövzular sizdən gələn suallara cavab olaraq qısa və eyni zamanda praktik mövzulara işarə etmiş olacağım. Və ona görə sizdən istəyirəm ki, siz üçün maraqlı olan sualları ya şərh bölümündə, ya saytımızda bizə ünvanlayasınız. Və eyni zamanda səhifəmizə subscribe eləyib yoldaşlarınızla, dostlarınızla paylaşın və səhifəmizdə aktiv olun ki, bizə də motivasiya vermiş olasınız. Lakin keçək bugünkü ən çox gələn mövzumuza və sualımıza. Ən çox gələn suallardan biri budur ki, doktor, biz nə vaxt, hansı vaxtlarda, hansı şəraitdə ümumiyyətlə psixoloqa, mütəxəssisə, koça müraciət etməliyik? Mən bu suallar 9 bənddə siz üçün cavab hazırlamışam. Qısa və çox faydalı bir mövzu olacaq. Lakin onu danışmadan öncə istəyirəm öz düşüncələrimi sizlə bölüşəm. Sevgili dostlar, biz ümumiyyətlə xalq olaraq və yaxud da coğrafiya olaraq, yəni bu sadəcə Azərbaycana aid deyil, Azərbaycanın ətraf qonşularına da aiddir. İstər Gürcüstan olsun, Türkiyə olsun və yaxud da İran olsun. Yəni mən gəzdiyim türk xalqları arasında eyni bu xüsusiyyətə rastlaşmışam ki, bu coğrafiyada olan insanlar, yəni bizlər, o belə hətta sözümüz var ki, bıçaq sümüyə dirənmədən heç vaxt mütəxəssisə müraciət etmirik. Bu sadəcə psixoloji mövzulara aid deyil. Hətta bizim sağlamlıq, yəni cismimizlə bağlı olan mövzularda da belədir. Hər hansısa bir yerimiz infeksiya etməyənə qədər, xəstələnib yorğan döşəyə düşməyənə qədər biz mütəxəssisə müraciət etmirik. Və yaxud da maşınımız xarab olub bizdə yolda saxlanmayana qədər biz ustaya, mexanikə, nə bilim, motoristə müraciət etmirik. Hər hansısa bir ev cihazımız var, hər hansısa bir ev texnikamız var, istifadə etdiyimiz bir cihazımız var. O xarab olmayana qədər biz mütəxəssisinə müraciət etmirik. Düşünürəm ki, bu da yanlış düşüncələrdən və yanlış vərdişlərdən biridir və yaxud da mentalitetlərdən biridir. Biz ən azından bu çarxı, bu mentaliteti özümüzdə, öz ailəmizdə, öz düşüncəmizdə birinci növbədə dəyişə bilərik. Yetər ki, bunun fərqində olaq. Sevgili dostlar, sağlam və uğurlu insanların həyatını mütaliə etdikcə görürük ki, bu insanlar gözləmirlər həmin o dediyim kimi bıçaq sümüyə dirənsin və yaxud da həyat şəraitləri onları məcbur eləsin ki, hər hansı bir mütəxəssisə müraciət eləsin. Belə deyirlər. Bəlkə onlar davamlı şəkildə lifestyle-larında, həyat tərzlərində bir rəhbərləri, bir koçları, bir psixoloq və mütəxəssisləri var ki, onların məsləhəti ilə istər biznes məsələlərində, istər ailə münasibətlərində, övlad tərbiyəsində davamlı şəkildə faydalanır və bəhrələnirlər. Bunu deməkdə məqsədim budur ki, biz həyat tərzimizi ümumiyyətlə inkişaf etdirməkdən ötürü, düşüncələrimizi, dəyişimimizi formalaşdırmaqdan ötürü mütləq bu düşüncədə olmalıyıq ki, ətrafımızda sağlam olan insanlarla əlaqədə və münasibətdə olaq ki, davamlı şəkildə istənilən durumlarda və vəziyyətlərdə onlarla istişarə eləyib, məsləhət alıb və yolumuza daim uğurla addımlamış olaq. Lakin mənim sizin üçün hazırladığım 9 bənd var ki, ən çox bu hallarda psixoloqa, psixoterapevtə və yaxud da psixiatra, koça müraciət olunur bu günləri. Bu 9 bənddən birincisi stres və narahatlıq hallarıdır. Sevgili dostlar, bugünkü dünyamız bunu göstərir ki, istər təbii fəlakətlər olsun, istər həyat şəraitləri olsun, insanlar davamlı şəkildə stressdədirlər. Mən Instagram postlarımın birində bu haqda danışmışdım. Əslində stres elə də pis və yaxud da bizi əldən salan bir şey deyil. Bəlkə distressdir ki, bizi həyəcan verən, bizi narahat edən, bizi o uğur yolundan saxlayan və müxtəlif psixoloji problemlər yaradan. Biz əslində duyğu və həyəcanlarımızı ilk növbədə tanımaqla, öyrənməklə onları necə idarə etməyi daha rahat şəkildə öyrənə bilərik ki, və bu günlərdə ən çox müraciət olunan hallardan biri də budur ki, insanlar stres və həyəcan hallarında psixoloqa müraciət edirlər. İkinci ən çox psixoloqa müraciət edilən durumlardan biri depressiya hallarıdır. Sevgili dostlar, depressiya insanları ümidsizliyə sürükləyən bir hallardan biridir ki, depressiya uzun müddət sürərsə bizi tənhalıq hissində və nəticə olaraq intihar hallarına gətirib çıxan hallardan biridir. Və buna görə düşünürəm ki, əgər siz depressiya halındasınızsa və yaxud da depressiya halına düşməməkdən ötürü mütləq şəkildə 10 levelli insan duyğuları və həyəcanları var ki, onları öyrənməliyik və praktik şəkildə öz halımızı, öz şəxsiyyət tipimizi tanıyıb və ona görə bir növ həyatımızı addımlamalıyıq ki, həyat koşulları, həyat şəraitləri bizi əldən salmasın. Üçüncü ən çox psixoloqa müraciət olunan hallardan biri də fobiya və panik ataklardır. Sevgili dostlar, ümumiyyətlə biz bunun fərqində olmalıyıq ki, fobiya və panik ataklar ümumiyyətlə bir-birindən ayrı bir anlayışlardır. Fobiya hər hansısa bir mövzudan, hər hansısa bir obyektdən
şəxsin qorxularıdır. Məsələn, ola bilər qaranlıq qorxusu olsun, ola bilər təklik qorxusu olsun, ola bilər hər hansısa bir liftdən, dar bir yerdən qorxu olsun, hər hansısa bir heyvandan qorxu olsun. Bu bizim fobiyalarımız, yəni mövzu ilə bağlı olan qorxularımız. Lakin panik ataklar heç də belə deyil. Yəni orada bir mövzu, bir obyekt yoxdur. Ola bilər sən öz işindəsən, ola bilər bir iş görüşməsindəsən, hər hansı bir şad günündəsən və o panik həmlələr sənə üz gətirə bilər. Həmin o panik ataklar sənə üz gətirə bilər ki, ürək döyüntüsüdür, ürək bulanmasıdır, qarında ağrılardır, baş gicəllənməsidir. Bir növ infarkt hallarına oxşar bir hallardır ki, lakin qorxulası bir şey deyil. Yəni panik atak ölüm təhlükəsi olmayan bir şeydir. Birbaşa psixoloji bir problemdir ki, və buna görə də biz mütəxəssisə mütləq şəkildə müraciət etməliyik ki, bu hallarımızı ümumiyyətlə kontrol etmiş olaq. Sevgili dostlar, dördüncü ən çox psixoloqa müraciət olunan hallardan biri də itirilmə və yaxud da ingiliscə lack of, yəni bizim hər hansısa bir əziz şəxsimizin, bu ola bilər valideyn olsun, ola bilər övlad olsun, hətta bu günləri məsələn hər hansısa bir ev heyvanı var, onunla bağladığı o duyğusal bağ ki var. Yəni əziz bir şəxsin, fərd üçün əziz olan birinin itirilməsi, ayrılması, uzaq düşməsi, ola bilər ki, başqa bir ölkəyə köçməsi, ola bilər boşanmalar olsun. Genel olaraq buna a lack of ingiliscə psixoloji adı olaraq biz buna qoymuşuq. Yəni itirilmə və bir növ yox olma problemləri ki, insanlar bu günləri bu hadisələrlə qarşılaşırlar. Biz bilməliyik, belə olan hallarda ümumiyyətlə hadisə və şəraitləri necə qəbullana bilək, necə öz duyğularımızı və həyəcanlarımızı kontrol edə bilək ki, bundan sonraki həyatımızı zəhərləmiş və yaxud da qaraltmış olmuyor. Sevgili dostlar, 5-ci ən çox psixoloqa müraciət olunan hallardan biri də ailə münasibətləri və yaxud da ailə məsələləridir. Mən ən çox rast gəlirəm bu günləri biz demək olar ki, ailə qurarkən gənclərə tövsiyə olunur və yaxud da tələb olunur ki, sağlamlıqdan analizlər versin. Qanın ümumi analizi olsun, hepatitdən analizi olsun və yaxud da və sair qanla bağlı, sağlamlıqla bağlı olan analizlər verilsin. Bunlar olduqca gözəl və çox faydalıdır. Lakin düşünürəm ki, hətta bizim sağlamlıq, o qan analizindən də vacib olan mövzulardan biri də ciddi münasibətə daxil olarkən, əgər sən öz partnyorunla, öz tanış olduğun o xanımla və yaxud da bəylə ciddi bir münasibətə başlamaq istəyirsənsə, ailə qurmaq astanasındasansa, mütləq şəkildə psixoloqa müraciət etməlisiniz. Çünki iki fərqli insanın birləşməsi, həyat yoluna bundan sonra ömür yoluna addımlayacaq bir yoldaş olacaq bir insanla biz vəhdət təşkil edəcək. Bu iki şəxsiyyətin ümumiyyətlə şəxsiyyətləri, həyəcanları, duyğuları, rəftarları, adətləri məlum olmalıdır ki, bunlar ümumiyyətlə bir-birlərinə uyğundurlar ya uyğun deyirlər. Uyğunluq da belə deyil ki, bizim 80-90 və yaxud da 100% uyğunluq olsun. Qətiyyən belə bir şey yoxdur. Hətta olmuş olsa 60% uyğunluq olarsa və təbii ki, sizin mütəxəssisiniz müxtəlif test üsulları ilə şəxsiyyətinizi müəyyən etdikdən sonra sizə bildirəcək ki, sizin qarşıda hansı problemlər gözləyəcək. Çünki bəy məsələn filan şəxsiyyət tipidir, xanım filan şəxsiyyət tipidir. Siz gələcəkdə hansı problemlərlə rastlaşa bilərsiniz. Öncədən sizə bunun feedbacklərini verəcək və siz ondan sonra qərar verəcəksiniz ki, mən bu insanla dostmu qalım, yoxsa doğrudan da ciddi bir ailə münasibətinə başlayım. Lakin 6-cı hal ki, ən çox psixoloqa müraciət olunur, sağlam olmayan vərdişlərimizdir. Bu günləri baxırsan, ya yuxu rejiminin pozulması olsun və yaxud da hər hansısa bir baş verən hadisələri, həyatımızda baş verən hadisələri örtbasız etməkdən ötürü özümüzdə yaratdığımız yanlış vərdişlərdir. Məsələn, siqaret çəkilməsidir, narkotik istifadəsidir və yaxud da həddən artıq alkoqol istifadəsi çevrilmələrdir. Bütün bunların hamısı əslində o baş verən məsələləri örtbasız etməkdir. Siz yəni bir yaxşı bir mütəxəssisə müraciət etməklə əslində kökdə olan o travmaları, kökdə olan məsələləri həll etməklə sizin bu yanlış vərdişlərə ehtiyacınız yoxdur. Buna aid bizim yemək pozğunluğumuz, yəni bəzi insanlar var ki, müxtəlif halların, şəraitlərin qurbanı olaraq ya iştahsızlığa tutulurlar və yaxud da həddən artıq yeməyə meyl göstərirlər. Bu da səbəb olur onların artıq çəki almasına, artıq çəki aldıqdan sonra gələcəkdə özgüvənsizlik yaranır və yaxud da özünü ifadə etməmək, özünə qapanmaq məsələləri yaranır ki, daha başqa və daha ağır psixoloji problemlərə gətirib çıxarır. Bütün bu yanlış vərdişlərin aradan qaldırılmasını ötürü bizim mütləq şəkildə sağlam və düzgün bir psixoloqa, mütəxəssisə, koça və rəhbərə
ehtiyacımız var. Lakin 7-ci vəziyyət ki, bizi psixoloqa müraciət etməyimizə ehtiyac duyur, o da performansımızın artırılmasıdır. Bu günləri baxırsan ki, insanlar tənbəllik və yaxud da işlərin ertələmək kimi problemlər yaşanır. Ən çox gənclərimizdə idi bu, amma bu günlər baxıb görürük ki, 30-35 yaşlı cavanlarımızda da bu hal var ki, işləmək istəmirlər, ümumiyyətlə heç bir fəaliyyət göstərmək istəmirlər, nə bilim, evdən bayıra çıxmaq istəmirlər. Serialları olsun, sosial media asılılıqları olsun. Belə olan hallarda bizim doğrudan da bir koça, bir rəhbərə ehtiyacımız var ki, sağlam və düzgün metodlardan istifadə edərək bizdə həmin o performansımızın, bizim fəaliyyət istəyimizin, motivasiya yüksəlişimizi bizdə formalaşdırmış olsun. 8-ci hal ki, bizi psixoloqa və mütəxəssisə müraciət etməyimiz zəruri olduğu haldır. O da zehnimizin aydınlanmasıdır. Zehni aydınlıq da deyə bilərik buna. Baxın sevgili dostlar, psixoloq və yaxud da mütəxəssislər iki qulaqları var və onlar öyrəniblər ki, yaxşı şəkildə dinləyə bilsinlər. Psixoloq belə deyir ki, otursun sizi nəsihət eləsin və yaxud da öz bildiklərini sizə yükləmiş olsun. Qətiyyən belə deyil. Psixoloqların birinci xüsusiyyəti budur ki, sizi aydın şəkildə dinləyə bilsin. Bir çox hallarda müraciət edən insanlar o qışqırmaqlarla, ağlamaqlarla, həyəcanlarla üzə çıxartdıqları öz hisslərinin içərisində boşaldıqdan sonra zehnlər daha aydın şəkil və forma ala bilir ki, öz hallarını daha aydın şəkildə görə bilsinlər. Bir növ o paslanmış zehinlərinin üzərinə o cəla vurmuş olur, parlamış olur. Bir faydası budur. Digər faydası isə bizim şuurumuzun, zehnimizin, yaddaşımızın aktivləşməsidir. Bu günlər şagirdlərimiz olsun, tələbələrimiz olsun, abituriyentlərimiz olsun, imtahan öncəsi baş verən həyəcan olsun, oxuduqlarını yadda saxlaya bilməməkləri olsun. Belə olan hallarda bizim zehni və şuuru aktivliyimizə ehtiyacımız var ki, belə olan halda bizim mütəxəssisə, psixoloqa və yaxud da koça, rəhbərə ehtiyacımız var. Lakin 9-cu və sonuncu olaraq sizin hazırladığım hal ki, psixoloqa və mütəxəssisə ehtiyacımız var. Bu da psixoloji pozğunluq olan məsələlərdir. Hansı ki, Psychology Disorder, DSM-4 kitablarında, yəni psixologiyanın sonuncu mərhələsi olan kitablarda psixoloji xəstəliklər kimi qeyd olunub. Onlardan bir neçəsini misal olaraq çəkmək istəsəm, məsələn, ikili şəxsiyyət tipləri, bipolyar xəstəliklərdir. OPS kimi, yəni obsessiv-kompulsiv problemlərdir. El arasında vasvasılıq kimi, sofluq kimi deyilir və səslənir. Və yaxud da şizofreniya kimi, sadizm kimi xəstəliklərdir və s. Yəni psixoloji xəstəlikləri olan Down xəstəliyi, Down sindromlu uşaqlar olsun, autizm sindromlu uşaqlar olsun, bunlarla necə rəftar olunmalıdır? Yəni ola bilər hər hansı bir şəxs, hər hansı bir fərd bu psixoloji problemlərlə doğulmuş olsun və yaxud da ola bilər ki, böyüdüyü, doğulduğu ailədən aldığı travmalar 3-6 yaşda aldığı şiddətlərin vasitəsilə həmin bu psixoloji problemləri yaşasın ki, ən yaxşı hallarda və ən faydalısı budur ki, biz tez bir zamanda yaxşı bir psixoloqa müraciət eləməklə bütün bu halları kontrol edə bilək. Yəni ola bilər ki, bir çox xəstəliklər olsun, biz onu sağalda bilməyək, dərman edə bilməyək. Amma ən azından necə idarə etməliyik, necə onlarla rəftar eləməliyik, bunları öyrənmiş olarıq. Sevgili dostlar, video çox uzanmasın. Ona görə də hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün və bundan sonra bu kimi videoların davamı olmağından ötürü sizdən də gözlədiyim budur ki, səhifəmizi subscribe edəsiniz, bəyənəsiniz, öz suallarınızı və şərhlərinizi bizimlə bölüşməklə bizə motivasiya vermiş olasınız. Hər birinizə huzur, aramlıq, sağlamlıq və şadlıq arzu edirəm. Allah'a emanet olun.